Gece Şovsu Tufik Hesensoy'la. Bakı'da 10 tamamdır hürmetli dinleyiciler. Geceniz hayır olsun. Artık söz verdiğimiz kimi, dünenden anons ettiğimiz kimi bizim stüdyomuzun bugünkü konağı aktör Ramiz Novruz olacak ve o hazırda bizimle birgeli. Hoş geldiniz Ramiz benim. Hoş geldin, salamlayıram sizden biriye de bütün dinleyicilerimizi. Verişimizin enesinden qırağa çıkmırıq ve ilkin dindirmeyle sizi bir qədər daha yaxından tanıyacağı hal hazırda karşıdaki saniyelerdə başlayaq. Şəxsiyyət vəsiqənizə görə adınız ve soyadınız. Ramiz Novruz. Məhlədə sizi necə çağırırlar? Öyle Ramiz, Ramiz müəllim, Ramiz əmi, Ramiz... Hələ də silsilə ilə davam edir. Hansı ildən siz? Hansı ildən? 1955. Son zəngi hansı məktəbin həyətində keçirmişsiniz? Deməli, Biləsvar rayonunun Nərimanov kənd orada məktəbin həyətində. Diplomunuzda ixtisas qrafasında nə yazılıb? Kino və dram aktyoru. İndi hansı yeməkdən imtina etməzdiniz? İndi hansı yeməkdən? Yüngül yeməklərdən, məsələn, meyvədən daha çox. Cavid gör, orada meyvə varsa bilən bizim qonağımız üçün. İlk məhəbbətdən neçə yaşınızda əliniz yanıb? Ay, bir şey deyim, bu sual, mən yəni ilk məhəbbətim çox tez başlayıb, biraz səmimi desəm. Baxçada? 8-ci, yox, 8-ci sinifdən. Daha yaxşı. Məhəbbət anlayışını başa düşəndən. 8-ci sinifdə başlayıb və əlim yanmayıb. Mən həmişə fikirləşirəm ki, məhəbbət haqqında çox gözəl yazan şairlər ona görə olurlar ki, ilk məhəbbətləri onlara nəsib olmayıb, amma nəsib olanlarsa yazmayıblar. Mən yazmayanlardan. Əliniz bala batır da, belə deyək bu mənada. Bala və balalara. Super. Yəni indiki həyat yoldaşınız siz sevdiyinizdir, belə anladım. Bəli. Super. Dərslərdən qaçıb nə edirdiniz? Ay, uzun məsələdir. Çox qaçıb, qaçmadığım az gün olurdu. Dərslərdən qaçırdım. Biz də deməli bir bizim orta məktəb, getdiyim orta məktəb 7 kilometr bizim yaşadığımız yerdən aralıydı. Böyük bir kanal da vardı, Əzbiyo kanalı. Kanalın bu tayının avtobusuna gəldim məktəbə. Xoşlamadığım dərslər ona çıxıb, kanalın o biri tərəfindən gizlin, kəndə qaydırdım, futbol oynamağa. Super, nə gözəl. Futbola indi də barət edirsiniz, azarkeş edirsiniz. Həmişə. Göy qurşağına hansı rəng əlavə etmək istərdiniz? Valla, bilmirəm. Allah Taalanın əlavə elədiyi rənglərə rəng əlavə eləyəndə təbiətin nizamı pozulur. Allahın içində qarışmıyor, sadəcə öz fantaziyanızı işəsə olaraq. Mən elə gəl ki, orada rənglər hamısı var axı. Yox, elələri var, misal üçün yoxdur, misal üçün qara. Qara yox, qara əlavə eləməzdin. Aranız yox da. Yaşlı var yəqin orada. Var. Qalsın, hesab edək ki, sizin görünüzdə qalsın. Duş qəbul eləyəndə hansı mahnı zümzüm edirsiniz? Daha çox... Zümzümə yox deyim, Füzulinin qəzəllərindən öz-özümə belə mızıl deyirəm. Sanki deyirəm. Muğamat sayaqı, elə mi? İmprovizələrlə. 1 milyon manata görə nəyə hazırsınız? 1 milyon manata görə... 1 milyon manata görə nə bilim bütün xırda pis çəkildiyim pis tamaşalar, oynadığım zəif tamaşalar, pis filmlərdən imtina eləməyə ki bu sizə sərf eləyəm variantdır və yaxşı film çəkməyə sərf eləyərdim qalan. Əla, bu əla təklif idi. Minnətdaram, çox sağ olun. İlkin dinləmə bitdi və başlayaq söhbətlərimizə. Ramiz müəllim, mən bir aparıcı olaraq mənim ən yaxın dinləyicim, məni evdə indi bax bu dəqiqədə hal-hazırda dinləyən mənim babamdır. Və babam bugün səhər-səhər məndən soruşanda ki, bəs qonağın kimdir bugün? Dedim ki, aktyor Ramiz Novruz olacaq. Dedi ki, ay o yaxşı oğlandı ki, hə də yaxşı da aktyordur. Çox belə normal dedim ki, sən onu tanıyırsan. Dedi, yox tanımıram, sadəcə televiziyadan görmüşəm və mənə elə bir təsir bağışlayıb və bu sizin uğrunuz. Bəlkə də. Sadəcə bir tanışa tərəfindən. Və belə bir sual məndə yarandı. Sizcə yaxşı oğlan, yaxşı kişi kimə demək olar? Yaxşı oğlan və yaxşı kişi kimə demək olar? Bilirsin, mənim bir deyim xoşuma gəlib. Anar müəllimin vaxtilə bir Molla Nəsrəddin 66 kitabı vardı. Orada gözəl bir ifadə vardı. Yəqin ondan yaxşı deyə bilməyəcəm bugün. Deyir ki, söhbət onda deyil ki, yaxşı kişi ya pis kişi olaq. Əsas o bir kişi olaq. Əsas o da kişi olar. Siması olsun. Və əsl Azərbaycan kişisi barəsində sual yaranır. Bəzən biz çox bu ifadəni qabardırıq. Bəzən deyirik ki, əsl kişi, Azərbaycan kişisi belə çox belə maraqlı ifadə yaranır. Avropa kişisi, Rus kişisi, bəlkə də siz qulluq eləmişsiniz mi əskərliyə? Bəli. Hansı bölgədə? Harada? Sovet dövründə. Çita, Çitinski oblast. Rusiya Federasiyasına aid olan bir bölgədir. Bəli. Rus kişisi ilə Azərbaycan kişisinin fərqi nədir? Valla, mən elə gəlir ki, bütün dünyanın insanları bir
emosyadadılar. Yani emosya Allah tarafından onların beynine, aklına eyni cür koyulur. Mesela ben bunu diyeceğim çarşıdan. Mesela ben tabii ki Azerbaycan ikisi gayretli, emosyonal, vətənpərvər ve torpağını sevən, ailəsinə sadiq olan belə olmalıdır. Yani nağıllarımız da bunu, yani bizim dastanlarımızda, nağıllarımızda var ki biz o öz sevgilisinə xəyanət eləməmək üçün ortasına qılınc qoyurlar, aralarına qılınc qoyurlar. Belə şeyler var. Ama ben valla baxanda tutaq ki belə bir film var da Atvajni Sert, Cəsur Ürək filmi. Hə. Mel Gibson'a mənim. Yani öz tutaq ki bizim Babək kimi bir qəhrəman haqqında da. Ama ben baxanda ki onlar bəlkə maddi imkanları daha güclüdür, daha yaxşıdır. Ben onlara baxanda ki onlar məsələn həmin mövzunu, həmin qəhrəmanı bir 3000 dəfə bizim qəhrəmanlardan gözəl çəkirlər və gözəl göstərirlər. Mən deyib baxıram valla deyirəm ki tutaq ki elə bu qəhrəman adını qoyub Babək həmən qeyrətli, həmən insandır, həmən və hələ də filmi çəkilməyən Şah İsmail Xətayi haqqında bəli, bizə belə bir qəhrəmanlıq yəni obrazını yaratmaq olar. Elə filmlər çəkilməli və Azərbaycan kişisi yəni təbii mənim daha çox xoşuma gələn Azərbaycan kişiləri, kişi xarakterinin yəni necə açılması. Məsələn İsmail müəllimin, İsmail Şıxlının romanlarında olan, məsələn Ölən Dünyamda var bir Ömər Köxa var, bir Kəlbi dayı var, tutaq Cahandar ağa var. Belə obrazlar yani bu sadəcə ədəbiyyatda da ama həyatda məişətdə götürəndə elə Rus kişisi, Azərbaycan kişisi, nə bilim İrland kişisi, İngilisi. Ama Şotan kişisi bir qədər fərqlidir təbii ki. O yufka giyinə bilər, biz də giyinə bilmərik. O başqa. Bu təbii ki. Hörmətli dinləyicilər, Ramiz Nonruza suallarınız varsa 493-2258-də zəvr alıq bildirə bilərsiniz və 902 SMS nömrəsi ixtiyarınızda da yeri gəlmişkən xanədə müsabiqəmiz var. Bu müsabiqədə 5 xanadan birini seçməlisiniz və orada bir tapşırıqlar var. Hansı ki Ramiz mənim onları yerinə yetirəcək və hər bir dinləyicimiz ki bizə Zəvrov xanəni seçən dinləyicimiz fərqi yoxdur. 5 dinləyicimiz, 4 dinləyicimiz, hər birisi hədiyə qazanacaq. Bugün hədiyəsizi qoymayacaq, dadlar çayından hədiyəmiz olacaq. Tofiq, bir dənə, balaca icazə versin, əmr edeyim. Yəni, mən nə fikirləşirəm? Mən hərdən oturub fikirləşirəm, məsələn, başqa millətlə üz-üzə qoyanda, mən bağışlasınlar hamısı, yəni heç kimin xətrinə dəymək istəmirəm. Mən hərdən deyirlər ki, bu bizim mentalitetdə var, bu yoxdur. Bu bizim mentalitetə aid, bu yox. Bəli. Bu mentalitet söhbəti. Mən də hərdən oturub bəzi o belə o konservativ birbaşa yox belə o əlində qılıncla belə danışan adamlar var. Onlara sual verirəm ki bəzən ki sən mənə de. Bax Azərbaycan mentalitetində elə bir şey var ki bu Azərbaycan mentalitet bizim mentalitetdə yoxdur. O nədir ki biz onu eləməmişik? Bax bir şey deyin ki onu biz eləməmişik. Bizim mentalitetə aid deyil amma eləmirik həm də. Amma biz eləyirik hər şeyi. Hər prinsip şey mentalitet adından hər şey eləyirik də orada. Çox maraqlıdır. Hər bir şey. Yəni mən novatorluğu da belə deyək ondan pərdələyə bilərik bəzən. Mentalitet adından çox gözəl pərdələyə bilərik. Nəysə bu çox geniş mövzudur. Hə, ona görə. Mən misal üçün Rusiyada bax, bir deyim ki, buradan icazə babanı salamayayım. Babanı. Ona can sağlığı arzulayayım. Babam gələndə, babam dedi ki, salamlarımı çatdırım sizə. Ata salamlarınızı da çatdırım. Efirdə də rəsmən də dedim. Baba, narahat olma. Gələndə bir salamlar çatdırım. Yəni, əslində, elə insanların qiymətləridir sənətkarlar yaşayır. Çox sağ ol, minnətdarım. Siz Rusiyadan danışdınız. Bax, bizim həm yerlərimiz ki var Rusiyada. Bəzən bizim hal-hazırda konfliktdə olduğumuz qonşu dövlətin nümayəndələri ilə dostluq da eləyirlər. Yeri gələndə otururlar, yeyirlər, içirlər də. Bax, elə vətəndaşlarımıza, vətəndaşlara demək, soydaşlarımıza necə yanaşaq? Necə düşünürsünüz? Onlara da yaxşı olan deyə bilərikmi? Nə bilim, valla. Baxır, məsələn, o qədər, bu dəqiqə bu mövzular çox... Siz bir Azərbaycanlı olaraq, bir Həzi Aslanovun obrazını yaradar bu şey. Mən demirəm burada çox siz mühafizəkar olasınız. Yəni, nə mənada? Çünki onlar, bilirsiniz, bəzən Rusiya erməniləri ilə söhbət eləyəndə, mən orada yaşayan Azərbaycandan dilindən deyirəm. Onlar deyirlər ki, bizim üçün önəmli deyil bu, yəni Qarabağ konflikti. Bu, ümumiyyətlə, bizim problem deyil. Bu, sadəcə Qarabağda yaşayan ermənilərin problemidir. Amma elə insanlarımız var ki, nəzərə alır, yox, ermənidir, ermənidir. Bu sizin şəxsi mövqeyiniz necədir çox maraqlı. Nasionalist yanaşacaqsınız məsələ yoxsa? Yox, mən sizə deyim bir şey. Yəni bu təbii o bəzi söhbətlər olur orada. O vəziyyətdən asılı olaraq yəni bir yerdə olurlar, tez-tez görüşürlər, görüşməli olurlar. Amma mən bir şey bilirəm ki, onların ikinci planında həmişə bir güclü bir içdən, yəni uşaqlıqdan tərbiyə olunan bir şey. Yəni mən bu qəzetlərdə, kitablarda olan söhbət demirəm. Sadəcə bir şeyə fikir verin toy. Onlarda nə gedir? Və mən həmişə bu sualı onlar heç vaxt deməyiblər ki, erməni-Azərbaycan müharibəsi, erməni-türk müharibəsi heç vaxt deməyiblər. Fikir verin nə deyirlər? Onlar deyir ki, erməni-müsəlman davası. Bəli. Erməni-müsəlman davası. Bu, onların içində olan bu nifrət təkcə Türkiyə-Azərbaycanı-Azəri-Türklərinə deyil.
Bu Müslüman dünyasının adı. Ve o sakit yanan Müslüman devletleri, Müslüman siyasetçileri var. Onlar elə bilir ki, bu onlara dəxili yoxdur. Hayır, biz sadece yaxındayıq bizden başlayıblar. Qonşu sərəddiyik. Azərbaycan yanında, Türkiyə yanında. Ona göre orada, eğer onlardan bir şey alınsa, o arzulaq, o belə ağla sığmaz xəyal bir həyata keçir, sonra o bir dövlətlərə keçid ala bilərlər. Böyük Ermənistan xəyalı, kuryası. Hətta onlar sizin sözünüzə qüvvət, yəni deməsələr də bunu bir üzə vermazlar, amma məkillik ola bilər yəni. Bəli, o yəni onların milli şuur altında bu yazılmış bir şeydir. Belə bir genetik gəlir. Uşağa ki uşaqlıqdan deyəndə təbii ki heç o fikirdə olmayanlar da məcbur olub özlərini elə aparırlar. Mənim yadıma bilirsiniz nə düşdü? Məşhur Azərbaycan aktyoru, Allah onun rəhmət eləsin, Məlik Dadaşov. Məşhur Azərbaycan filmi var. Müharibə dövründə mən deyərdim ki, bəlkə də ən gözəl Qarabağ müharibəsini əks etdirən gözəl filmlərdən biri Fəryad filmində. O erməni obrazını çox gözəl yaratmışdı. Yəqin ki, razılaşarsınız. Hətta Ermənistanda da ona çox böyük yüksək qiymət verildi. Ümumiyyətlə o bütün obrazların gözəl. Və onun müsahibəsini mən xatırlayıram. Bir neçə il əvvəl telekanalların birində dinləmişdim. Vaxtilə sağ olarkən verdiyi. Belə bir söz demişdi ki, mən küçədə gedərkən uşaqlar mənə erməni deyirdilər. Bu məni qıcıqlandırmırdı. Çünki başa düşürdüm ki, o uşaqlardır. Amma bəzən bir ziyalı 40-45-50 yaşlı, hətta professorlar mənə deyəndə buna baxır, erməni. Belə deyəndə mən deyir, məhətlər qalırdım ki, axı, yəni, mən Azərbaycan, mən obraz yaratmışam. Yəni, biri var ki, onu obraz, biri də var ki, o hissən, o qədər o güclə oynamışdı məsələn. Mən sizə belə bir sual verim. Həzi Aslanova görə sizə doğrudan da küçədə gedəndə Həzi Aslanov deyə çağıran olubmu? Bəli, çox olub. Yəni, bilirsiniz, bir var dərhal aktyor var, ona dərhal reaksiya verirlər. Ya öz xarakterindən, insan kimi tanıdıqlarına nasıldır. Adam, mən məsələn, çox vaxt yanımdan keçən adamların oğlanların, yaşlıların, cavanların ya cavan qızların keçəndə zısı hərflərlə bilirəm ki, məndən danışırlar tez zısılar qarşı yəni samitlər yadda qalandı səslənə samitlər. Ona görə bilirəm ondan danışa və mənim üçün açıq deyim, doğrudan deyim ki, mənim üçün bu fəxrdir. Yəni ən azı onunla ki, mən hər gün tutaq ki 20 adam, 30 adam məni küçədə görürsə, o qəhrəmanı yada, öz qəhrəmanı onların yadına saldıramsa, bu mənim üçün artıq bir ən azı bir vətəndaş kimi uğurumuzdur. Əlbəttə, əlbəttə. Və çox nadir aktyorların taleyini bəxtinə belə yazır. Yəni belə rollər aktyor üçün min ildə, 100 ildə bir dəfə düşür ki. Sizcə Həsən Aslanovun bax bu gün yaşasaydı, Qarabağsızlığa dözə biləcəkdimi bizim kimi? Necə düşünürsünüz? Neyse, mən deyim Tofiq, mən bu sual haqqında fikirləşmişəm, yəni əslində bugün, iki dəfə Sovet İttifaqı qəhrəmanı, əsr qəhrəmanı, yəni necə dözə bilərdim? Bu əsl hərbiçi kadr vayeni deyirlər də, bu əsl məktəbin oxumuş hərbiçidir və belə bizim hərbiçilərimiz çox şükür ki, indi çoxdular var, amma o Həzi Aslanovların meydana gəlməsi üçün, yaranması üçün o Kurskaya Duga deyilən bir döyüş olub da, Kursk qövsü, Stalingrad əhrəmanı. Elə bir döyüş olmalıdır ki, Qarabağ uğrunda. Orada görək görək nə var. Onlar meydana çıxacaqlar. Əslində, bunun o kadr məktəbi ama, bugün ama var. Görək, o döyüş olmalıdır. Bəli, konkret Həzi Aslanov əlbəttə dözməsidir. Mən sizə sual verəcəkdim ki, bugünün Həzi Aslanovu kimdir? Artıq verməyəcəm, çünki siz cavabı dolayısıyla bildiniz ki, yəni bu gərək görülə. Və deyilənə görə siz hətta senaryoda olmayan replikalar da orada demişsiniz. Bilmək olar onlar hansılardır? Orada senaryoda olmayan deyim, o, yəni senaryədə əslində vardı bəzisi. Mənim demək istədiklərim bəzi şeylər vardı. Filmdə məsələn, kalmadı. Məsələn, o şofer orada yatır. Siz gəlir, siz aşağı götürürsünüz. Nəsə Azərbaycanca deyirsiniz. Azərbaycanca, hə. Getdik. Onu deyirsən, əlavə eləmişsiniz. Yox, yox. O yəni Ramiz Fətəliyevin haqqını yemək. Ramiz Fətəliyevin senaryə çox səmimi yazılmış bir senaryədir. Mənim ora yeganə filmdə qalan əlavələrindən biri o iki qoşun başı bir qazanda qaynamaz. Əla, Azərbaycan sıra sözlərlə birini... Orada yəni Azərbaycanca, Rusça deyirdi, dvum semnastım ne buvayt. Amma sonra deyirdi ki, sonra o yaxşı eşitmirdi. Həmişə Azərbaycanca dediyinə görə başa düşmürdü, amma bu da sadəcə yaxşı eşitmədi. Amma mən əksini elədim. Burada da o variantı mən təklif elədim ki, yəni burada öz-özümə baxıram, vurdum, baxıram, deyirəm, aha, vəssalam, iki qosun başı bir qazanda qaynamaz. Ondan sonra o soruşu ki, ştovuz qazali? Dvum senin mastım ne bu var? Zübət, hazırda bizə Zülfiyə zəng vurur. Zülfiyə, salam, aleyküm. Axşamınız xeyir olsun. Ərbatınız xeyir olsun, buyurun. Axşamınız xeyir.
Konağınızı da salamlayıram. Sağınız varsa verin buyurun. Konağınızı salamlayıram. Sağ olun. Böyle bir sualla müraciət eləmək istəyirəm Ramiz müəllimə. Aynen. Doğrudan da yani Ramiz müəllim həqiqətən çox gözəl aktyordur. Elə bilir ki, yani onun, bax indi bu, biz radyodayıq, üzünü radyodan görmək olmur ki, amma onun səsindən duyulur ki, elə bilin, anadan elə Allah Taala bunu aktyor yaradır. Həqiqətən. Səmimiyyətini hissedət edə bilir. Bəli. Ramiz müəllim, belə bir sual vermək istəyirəm. Bugünkü gündə sizin yolunuzu evlatlarınızdan davam etdirən var mı? Əgər varsa, yəni bilmək istəyərdim. Yoxdursa siz istərdiniz mi kimsə davam eləsin? Mən bilən oğlunuz deyəsən musiqiçidir. Hə, mən o, hə, çox sağ olun Zülfiyyə xanım sual üçün. Deməli mənim kiçik oğlum, hə. Böyük oğlum əslində kino rejissor fakültəsini qutarıb, amma mən açığını deyim ki, özünün yəni adeta valideyn tərifləri olan, amma mən gördüm ki, onun kino sahəsində, sənət aləminə elə bir istedadı yoxdur. Həvəsi və istedadı yoxdur. İstedadı bəlkə də var, biraz bağlı, qapalı uşaqdır, özü gizlədir. O, amma sadəcə elə belə texnik işdə işləyir televiziyaların birində, bizim ictimai televiziyada. Amma kiçik oğlum əvvəldən çox böyük həvəskar idi bu sənətə, Cavidan. O deməli, uşaq vaxtı, indi haqqında bu görür ki, bəxtdir, talihdir. Gecə-gündüz Fəryad filminə baxardı. Gecə-gündüz o filmi, o rolları orada parodi edirdi. Hətta o qədər Ceyhun Mirzeyevin o qədər vurulmuşdu. Mən ona bir dəfə deyirəm, çağırdım ki, oğlu Cavid, bura gəl, deyə. Kişi kimi deyə, daha ikimiz atabala söhbət edirik. Kişi kimi deyə, Ceyhun Mirzeyev yaxşı aktyordu, yoxsa mən, hansımız yaxşı oynamışım, mən xərdə. Nə dedi? Dedi, belə baxdı, dedi. Düzün deyim ki, Ceyhun Mirzeyev. Mən onu daha çox istəyirəm. Onda o yani, onda əsas onun filmi hələ yox idi. Yox, film var idi. Film var idi. Sadəcə mən onun səmimiliyinə, yəni düzün o düzünə qul olduğuna xoşum gəldi ki, yəni kişi kimi düzün dedi və indi həmin oğlan, həmin o balaca uşaq vaxtı bu sözü deyən oğlan indi Tofiq də qeyd etdi, musiqi ilə məşğuldur. Embrazes qrupunda orada bir saqqallı, alın xallı oğlan var. Ekranda görə bilərsiniz. Zülfiyyə xanım, təşəkkür edirəm sualınıza görə. Siz dadlar çayından əla bir çay qazandınız. Zülfiyyə xanım, indi bir xanədan var. 5 xanadan birini seçin. Biz müsabiqəmizə başlayaq. Deməli, 1-dən 5-ə qədər. Hə, 1-dən 5-ə kimi hansı seçə bilərsiniz? Bəli, 3. 3-cü. Belə bir belə deyək, istəyidi, belə bir tapşırıqdı sizin üçün. Aygün Kazımovanın repertuarından bir mahnı oxumalısınız. Mən oxumalıyam. Bəli. Oğlu, əmin olanın atasını da gələk, səs olar. Daha yaxşı olardı, yox. Mən yəni, Aygün xanımın mahnılarına qulaq asmışam, xoşlayıram. Oxumağa çox belə güclü səsim yoxdur. Yəni, onlar, indi bu, elə müğənnilər var ki, onlar kimi oxuya bilərəm, amma ona görə körmək. Yox, təbii ki, biz sizdən belə profesional ifa gözləmirik. Amma bir yeri xoşuma... Hansı mahnı? Bir, mahnıların çox yadmı, amma ən xoşuma gələnlərdən biri vaxtı ilə oxuyurdu bu... Ayağıma dəyən daşlar məni yandırıb, apa, o mən. Xanım İsmail qızının mahnısıdır. Bəli, o mən. Anladım. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Sağ olun. Bax belə, hürmətli dinləyicilər, 902 ixtiyarınızdadır və 493-2258 bizim studiyamızdan qonaqdır. Bir dənə deyim. Buyurun, buyurun, buyurun. Cavidan, həm də bayaq Zülfiyyə xanım dedi, sənəti davam etdirin. Bəli, o aktyorluq fakültəsini qutarıb və bu yaxında Cavad xan filmində də Cavad xanlı olanlarla birini oynayıb. Super, çox gözəl. Mən bu yaxınlarda Hüseyin Cavid filminə baxdım və orada siz Mircəfər Bağırovun obrazını yaratdınız və çox belə uğurlu alınıb, həqiqətən mən deyərdim, bu şəxsi fikrimdir. Sizə belə bir sual var. Şamaxılayka yazır ki, Ramiz Novruz belə bir sualım var sizə. Sənət səhnəsində gözəl obrazlar yaratmışsınız, bəs həyat səhnəsində nə vaxtsa rola girmişsiniz? Yox, açıqın deyim ki, mən o qəbil aktyorlardanım ki, mənim hərdəm yazığım gəlir bəzi aktyorlara. Yeri gəlmiş ki, mən bu başdan minnətdarım bildirim sizə də və tamaşaçılarımıza da. Mən yeganə haldır ki, hamı Ramiz Novruz deyir. Mən yüz dəfə... Novruzov, hə? Hamısı o deyir. Mən pasportumu çıxarıb göstərəm ki, valla mən sənədlə də dəyişmişəm Novruzdur. Nə vaxtdan dəyişmişsiniz artıq? Bir 7 il, 8 il olar rəsmi, amma qeyri-rəsmi televiziyada daim elə deyirdim. Sarı gəlin hətta deyim 91-ci ildən belə, hətta Həzəslan filmində Bəli. Çalışdım, amma o vaxt nəticə belə biraz ayrı cür yanaşdılar, lazım deyil, cad elədilər, saxladılar, amma qoymadılar. Deməli, həyat səhnəsində, oynamışsınız. Yəni, mənim elə adamlar var ki, məsələn, elə aktyorlar daha doğrusu. Var ki, həyatda da oynayırlar. Yəni, o, belə, o, həmişə o gərgin özlərini saxlayırlar ki, bəs qıraqdan baxırlar. Amma o barədə mən biraz, yox, mən həyatda heç vaxt demək olar oynamamışam. Bilmirəm, o, həyatda oynamamağım da bəlkə sirayət eləyir ki, mənə teatr səhnəsində də kino şnaktor deyirlər. Yəni, mən teatrın səhnəsində də maksimal
maksimal oyuna oxşamayan ifadə vasitələri tapmağa çalışıram ki, obrazın xarakterini çatdırım. Yəni teatral oyundan qaçmağa çalışan bir aktyor kimi. Bu bacardığınız qədər səmimi və təbii olmaq həyatda necəsiz? Yəni onu səhnədə də özünü bir üzə verə bilirdi. Yəni ki, o səmimiyyəti çatdırmaq istəyirsiniz. Bəli, bəli, bəli. Müəllimim mənim Adil İskəndərov olub, o deyirdi ki, qadam bir şey deyim sən, mənim qadam məşhur sözdür, onu hamı bilir onu. Deyir ki, qadam, sizin bir dənə də qayda. Əgər gördün səhnədə səndə heç nə alınmırsa, onda heç nə eləmə. Sadəcə vicdanla müəllifin sözlərini çatdır zala. Əgər sən özün inanmırsansa, elə bilmə ki, tamaşaçı inanacaq. Tamaşasını anlatmaq olmaz. Allah rəhmət eləsin. SSR xalq artisti super aktyorlarımızdan biridir. Bax belə, mən indi sizin bu artistlik qabiliyyətinizi qısa bir testdə yoxlayacaq. Düzdür, biz bunu bilirik hər halda. Amma həyatda nə dərəcədə artistsiz? Gəlin bunu elə dinləyicimizin sözünə qüvvət. 12 sualdan ibarət olacaq, yəni sizə verəcəyim suallar. Blitz olaraq hə ya yox cavabını verməli olacaqsınız. Başlayaq. Beləliklə, suallar belədir. Ton və nüans sözləri arasında fərq var. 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 Rəsim çəkməyi sevirsiniz? Bacarmıram. Siz dəbə uyğun geyinirsiniz? Yox. Xasiyyətiniz pisdir? Yox. Yolda gedəndə günəşin batmasını seyr etmək üçün əyaq saxlayarsınız? Bəli. Geometri fiqurlar çəkməyi sevirsinizmi? Yox. Küçələrdə tənha gəzişməyi necə? Sevirəm. Tənhalığı sevirsiniz? Bəli. Kimsə küçədə ucadan şeir oxuyursa bu sizə absurd görsənə bilər? Bəli. Musiqini yalnız keyfinizdə açmaq üçün qulaq asırsınız? Yox. Gözəl peyzajları yadınızda saxlaya bilirsiniz? Bəli. Filmlərə baxanda aktyorların səhvini tutursunuz? Bəli. Bu qədər. 12 sual və cavablar məlum oldu. Kompüter artıq araşdıracaq və aslında mən sizə deyəcəm bunun nəticəsi. Futbolla dediniz maraqlanırsınız. Bugün bəli. Xəbəriniz varmı? Çempionlar Liqasının 8-də 1 final mərhələsinin püşkəsi oldu. Və iki, belə deyək, İngiliz komandasının iki İtalyan komandası üz-üzə gələcək. Mən sizə deyim, demək, Inter Chelsea ilə oynayacaq. Milan San Manchester ilə oynayacaq. Super bir komanda. Bilmək olar mı, hansı komanda ümumiyyətlə azarkeş deyirsiniz? O dörd komandanın arasında Manchester ən çox. Ən çox Manchester. Ümumilikdə dörd olmasın, ümumilikdə bəs hansına? Ümumilikdə sevdiyiniz klub ən çox, yəni azarkeşli elədiyim Galatasaray. Galatasaraydı. Mənim qırmızı şərtim var idi. Sarı qırmızılar. Hə, Lille düşüb, mən biləm. Və Galatasaray uğurlar və Manchester'a da uğurlar. Fenerbahçe'ye da, ama Galatasaray mənim sevdiyim komandadır. Ümumiyyətlə bu, sizdə bu mübahisə yatmıyor ki, kimsə Fenerbahçe'ye isə başlayır, sonra belə mübahisə eləmək yoxsa niyə belə? Yox, yox, o mən açın deyim, hələ də çaz. Biz yox, doğrudan elə həmvətənlərimiz var ki, belə az qalırlar bir-birinə mübahisə üstünə. Azərkeşliyin çox belə yüksək. Bəs bizim komandalarımıza necə belə? Bəyəm, baxıram bütün oyunlara və... Bizim şempionata maraq var. Bəli, bəli. Milli komandanın oyunlarına bəs. Milli komandamızın oyunları əlbəttə, xüsusilə milli komandanın. Amma təbii mənim də arzu, belə baxıram, mən bir şey, gəl futboldan bir dənə, balaca bir detal deyim, mən sadəcə bir şey eşidənlərə, bilmirəm, bizi eşidirlər, eşidilmərə futbol mütəxəssislərinizdə və futboldan o nostalji, çox adam var, nostaljini yaşayır, sovet dövrü, belə... 60-cı illər, neçik? 60-cı illər. Mən fikirləşəm, bu, onları daim bu... O vaxt futbol var idi, indi yoxdur. Mən də o kadrlar görmüşəm. Bronza nam, astalina varmışam. Mən belə çox belə dərindən, yəni götürək tarixdə statistika qalırdı. Statistikaya baxanda bir dənə birinci qalırdı. Belə baxanda həmən razıyam da. Yəni, bir dənə 66-cı ilə onu böyük, qızıl da deyil. Həmin birinci gürcülər 5 dəfə alıblar. Allah mənə sağ salır, Hüseyin, o futbolçularımıza. Amma mənə gəlir o futbolçuları... Daim bugünkülərin başına vurmaq, bugün futbolçu yoxdur, futbol yoxdur, oyunçu yoxdur demək. Bu noxşur ki, Braziliya qızıl ilahəni alan komanda, əşi Pelə yoxdur, Pelədən sonra nə futbol, nə bilim, Qarınçadan sonra nə futbol, indikilər futbolçu deyirlər. Tutaq ki, məsələn, yəni biraz onu oxşur. Mənə gəlir ki, əksinə, bugünkü futbolçularımızı da həmin o imici, həmin o kumir səviyyəsinə qaldırmaq. Bu, o məsəl var da, məşhur Azərbaycanda, ho-ho var, dağa qaldırır ho-ho. Yəni, bunları dedikcə, bunları aşağıladıqca, bunlar da bir ruhdan düşə bilərlər. Ruhdan düşə bilərlər. Bax, elə ötən həftənin cümə günü, bir həftə əvvəl bizim... Bəs çox gözəl futbolçularımız var. Bəli, Rəşad Sadıqov idi. Bizim komandan kapitanı, bax, bizim komandanın bir neçə qollarının müəllifi bizim qonağımız idi. O, bax, elə sizin sözünüzü dedi ki, biz o qədər deyir, simul vermirlər, o qədər belə həvəsinə salacaq. Yəni, doğrudan da, məsələn,
bu olmur, belə alınmır. O biz yaxşı, biz de, yani biz aktyorlar da çəkiliyor ondan. Əşi qabaq artistlər var indi, artist yoxdur. Doğru, bax. Hər yaxşı bu. Bu neçə illərdir də o. Məsələn ən azı 30 ildir mən işləyirəm. Ya Nurəddin Mehdi xanım işləyir, Firəngiz xanım işləyir, Firəngiz müsə, bəs Cəfərova, Sənubər İskəndərli, Zenfira Nərmanova, bəs bunlara tamaşaçı tanıyır, sevir bəzilərin, çox sevir bəzilərin, hətta dalınca düşənlər məktublar yazanlar da var. Bu nə hansı o başqa söhbətdir ki, bəs, şərait ayrıdır. Şərait ayrıdır. Bəs əlbəttə Ələsgər Ələsbərov deyilik. Ülvirəcəyik amma İsmail Dağıstanlı. Yəni mövsüm sənarı yox. Yox, hər bir dövrün özünün belə deyək də aktyor simaları və belə deyək də tanınanları olur. Gənclərdən bəyəndikləriniz var. Bax siz hardasa biz sizi orta nəsil deyək də, elə yaşlı deməyək. Orta nəsil deyək. Mən yaşlı nəsil deyəndə bir qədər sizdən qabaqki nəsildən hansılar ki indi yaşayırlar, alınan canı sağ eləsin. Bir qədər doğrudan hiss edirəm ki, bəlkə də filmlərin az çəkilməyindən, bəlkə də tamaşaların keyfiyyətindən, bəlkə bunlara görə deyirlər ki, əvvəl həmin aktyorlar yoxdur ki, bəlkə də gəncləri də qınamayaq ki, onlar bir üzə verə bilmirlər. Əlbəttə gənclər, indiki gənclərə mən deyim, yəni indiki gənclər deyəndə mən öz yaş dövrümə, 22-23 yaşında biz teatrdan televiziya vasitəsilə artıq məşhur idi. O vaxt belə idi. Axşam bir verişə çıxdın, sabah səni hamı tanıyır. Amma bir indi televiziya var idi, hə. Amma indi 10 dənə baş rol oyuna hələ kifayət qədər qəbul olunmursa. Belə bir sual verim sizə. Amma istedadlı gənclər həmişə olub, həmişə olacaq. Bax biz siz nəyə görə? Bəzən mən belə özlüyümdə araşdıranda düşünürəm ki, əvvəlki filmlərin, əvvəlki tamaşaların uğurlu olmasında bəlkə də səbəb yaradıcı heyətin o dövrdə Moskvada təhsil alması. Yəni bir çox rejissorlarımız, bir çox aktyorlarımız gedib Moskvada professional kino teatr institutundan təhsil alırlar. Mən indi burada istəmirəm incə sənət universitetimizin zəif nöqteyinə və ya bir bu başqa bir məsələdir. Bunun təsiri var mı? 100%. Çünki bu kino ayrı elmdir, teatr ayrı elmdir, televiziya ayrı elmdir. Yəni o estrada ayrı elmdir. Bunların məktəbini oxumadan gəlib məsələn bu gün bir klip çək, sabah kino çəkirəm, o alınan söhbət deyil. Elə mümkün deyil. Yəni baxın Türkiyədə neçə il buradan qabaq əvvəl çəkilən filmlərə bax, çox sadə lövh bəzən filmlər zətir orada. Sonra bunlar məxsusi Amerikaya serial çəkən rejissorlar kurslara göndərdi. Və ən vacibi odur ki, bu sənətkar olmaq istəsin. Bunun içində bir rejissoraya həvəs olsun ki, bu getsin, oxusun. Yoxsa elə belə başqa yerə qəbul eləmirlər. Burada imtahan tez başlayır, gedin bura girim. Qutarandan sonra da bilinmir nə olacaq. Bax siz dediyiniz məqam ki, o dövrdə bizim filmlərimiz daha çox güclü idi. Həqiqətən belədir. Burada səhər də Türklərdə isə əksinə olub. Məsələn, Türklərdə isə o dövrdə isə indi güclü oldu. Bəli, Nəsimi kimi, 7 oğul kimi filmi olmayıb onlarda. Və əsas nə deyirəm? Əsas yadımdan çıxdı nə deyəcəyim. Sizdən qarşı nəsə. Bax mən İncəsənət Universitetinə arada gedib gəlirəm. Orada tələbələrin əksər vaxt çöldə qapının ağzında durması mənə çox belə acınacaqlı gəlir. Uşaqlar niyə pavilyonlarda deyirlər? Niyə orada praktika keçmirlər? Mən deyim, bax mən müəllim Adil İskəndərova o vaxt təklif elədilər rejissorluq kafedrasını dərsiz. Niyə rejissorlar hazırlamır? Rejissorlar hazırlamırsa O isə dedi ki, rejissor hazırlamaq üçün bizdə şərait yoxdur. Adil İskəndərov bunu dedi ki, rejissor hazırlamaq üçün bizdə şərait yoxdur. Yəni, o Moskvada olan onlarla ayrı-ayrı məktəbi olan teatrlar və bir də indiki aktyorların, tamaşaların yaxşı qəbul olunması, dərhal qəbul olunması ondan deyil. Tamaşasının da səviyyəsi çox yuxarıdır. O vaxtki tamaşasının səviyyəsinə görə o filmlər çox gözəl film idi. Amma indiki tamaşasının gözü ilə baxanda biraz primitivlik var, bəzən aktyor oyununda da var. Filmlər hamısı şedevr deyil, aydın məsələn. Amma çox gözəl, böyük filmlərimiz var, elmli, savadlı filmlərimiz var. İndi sadəcə tamaşası çox məlumatlıdır. Tamaşasını artıq elə-belə sadəcə anlatmaq olmaz. Bizim bir çox teatr larda yazılan ssenariləri, yəni hansı ki o tamaşalar qoyulur. Onlar əksəriyyətində mən belə düşünürəm, ən azından bir tamaşaçı kimi, professional kimi yox, tamaşaçı kimi ki onlar ssenarinin məzmunu köhnə dövrə, Sovet dövrünə elə bir yaşam tərzinə, pafosu onu da qoyaq bir kənara. Yəni ümumiyyətlə məzmun mahiyyət etibarilə biraz məzmun və bir də tamaşaçı gənc yazar yoxdur, yoxsa nədir bu? Tamaşaçı. Bəli, ya tamaşaçıya ya emosional təsir eləməlidir aktyor oyunu, ya yazıçının yazdığı əsərin mövzusu, ya nəsə bir yaxınlıq olmalıdır ki, məsələn, bax, bugün tutaq ki, mən bilirəm ki, Azərbaycan xalqının 90% susuyub Qarabağdan böyük bir əsər olsun, yaxşı bir əsər olsun, böyük bir... Məsələn, necə mən... Baxın nəyə deyirəm, Rus xalqında, Ruslara biz istəsək də, istəməsək də, Çeçin xalqına simpatimiz olsa da, biz Çeçin xalqının tərəfində olsaq da, amma bir gözəl bir şey, məsələn, Rus hökuməti nəyəyim? Mən, qardaşım, bugün Çeçinədə vuruşuram. Mənə bu ideologiya lazımdır. Bu günləri mənim əskərim orada necə qəhrəmanlıq edir, onu göstərmək lazımdır. Qalib gəlir, yalandan qalib gəlir, doğrudan qalib gəlir, o başqa söhbətdir. Amma bütün Rusiyanın kinostudiyaları ancaq Çeçen müharibəsindən yadınızdadır, bir ara bir 20-yə yaxın böyük serial çəkdilər.
Yani o devletin özünün de ideolojisi ki bu ideolojinin etrafında mənə bugün Qarabağ torpağında canın qoyan oğlanlardan film lazımdır. Yani demək olmaz ki filmlər çəkilmir Ramiz müəllim. Çəkilir sadəcə o bizim gözlədiyimiz yox. Bax ermənilərin 10-15 cəmi milli qəhrəmanı var. Azərbaycansa 100-dən artıqdır. Yəni bugün biz hətta müharibə yox, döyüş udsaq da bu qədər milli qəhrəmana sahib isə, yəni onlar arasında bir ikisi yoxdurmu ki elə bir şey ki onun haqqında belə əla bir film çəkilməsin, yəni dünyaya göstərilə biləcək. Və təbii əsas odur ki bunu istəyəsən. Yəni bir var peşəkar rejissor olasan, peşəkar rejissor və sən rejissor olmaq istəyirsən, doğrudan kino çəkmək istəyirsən. Bir də var ki, sadəcə şərait yaranıb. Elə necə olur? Məsələn gəlir bir nəfər deyir ki, tutaq ki indi bizdə vəziyyət təxminən belədir. Bir nəfər imkanını adam oturur, görür ki, sənət aləmində bir qohumu var. Deyir, bu niyə bir qabaq kimi kinolar çəkənmirlər ya bir yaxşı kino çəkənmirlər? Deyir, indi pul lazımdır. Pul nə qədər pul lazımdır? Məsələn, yəni bu da rejissor deyil axı. Təbii, bu da özü belə deyir, bu nə qədər. Hətta mən bilirəm ki, bu kino studiyada işçi işləyənin biri olub. Sən kino studiyada işləyirsən, niyə bir yaxşı kino belə deyir, pul lazımdır. Nə qədər lazımdır? Bəlkə qapçı işləyir orada da qalsın. 60 mi deyir? 60 mi versəm keçək. Ha, niyə çəkmirəm? Ağlı çəkir, nəticədə çəkir, üzr istəyirəm, Qara Volqa kimi. Məsələn, belə filmlərimiz var da. Yəni, o vaxtında, dövründə, yəni, belə... Gözlənən uğura... Əlimə kino rejissor olmaq imkanı düşüb, deyə rejissor olur. Amma öz kino rejissorundan xəbəri yoxdur. Sizin bayaq testə cavab verdiyiniz sualların nəticəsi məlumdur. Kompüter hazırlayıb və görək siz nə dərəcədə artistik qabiliyyətə maliksiniz. Siz də sözsüz, sizdə artistizm hissi çox oyaqdır. Siz səmimisiniz, lakin nə qədər səmimi olsanız da sirləriniz də çoxdur, Ramiz müəllim. Tanışlarınız sizi çox obrazlarda görüblər və hərdən sizin hərdən artıq emosionallığınız və ya qeyri-emosionallığınız onları çaşpa sala bilər. Əsas odur ki, siz romantik insansınız. Sizin üçün axşam sevdiyiniz insanla aya tamaşa etmək ən yadda qalan bir haldır. Kompüter yanılmır ki? Yox. Yanılmır. Mən istəyirəm hal-hazırda sizinlə bir qısa bir oyun keçirək. Oyundan sonra dinləyicimizin sizə sualı olacaq. Bu oyunun adı Tərs Məsəbdir. Mən sizə sual verəcəm, hə cavabı tələb olunan suala belədir. Siz yox demərsiniz. Yox cavabı tələb olunan suala isə hə demərsiniz. Amma tez cavab vermək şərti ilə. Yəni, ən çətin suallar deyil. Məncə, siz ötəsindən gələ biləcəyiniz suallardır. Başlayaq. Başladıq. İlk Azərbaycan operası deyil və məcnundur. Hə. Yox deməliydim. Yox, hə. Birinci suala yanıldı. Mən qorxun savasızlığı günahlandırılır. Birincini keçdik. Hamlet Aytmatovun qəhrəmanıdır. Hə. Həzə Aslanov Lənkərandandır. Yox. Kəpənək mahnısı Mirzə Babayevin repertuarındandır. Yox. Monokl qulağa takılır. Monokl qulağa takılır. Hə. Tədə Qorqud qopuz çalırdı. Yox. Carlos Santana skripkaçıdır. Hə. Azərbaycanın ilk qadın opera müğənnisi Şövkət Ələkbərovadır. Bəli. Mendeleyev kimyaçıdır. Yox. Siz müğənnisiniz. Hə. Amma siz aktyorsunuz, müqayisə deyirsiniz. Təşəkkür edirəm. Demək olar ki, bir sualdır. Elə birinci də yanıldınız. Qalan hər birisində orada qorxdum ki, məni savadsızlığa günahlandırırlar. Ona görə çaşdım, düzün dedim. O mənada. Üzeyir Hacıbəyovun haqqını verdim. Üzeyir Hacıbəyovun ilk operası Leyla Məcnun əsəri ilə məhz Azərbaycanda operanın tarixi belə deyək, əzəli əsası qoyuldu. Leyla, salam, özür istəyirəm. Sevinç, salam, əleyküm. Axşamınız xeyir olsun, Tofiq bəy. Hər vaxtınız xeyir olsun, necəsiniz? Yaxşı, sağ olun, necə? Təşəkkür edirəm, Sevinç. Buyurun, Ramiz müəllimlə bizim də qonağımızdır, sualınız. Salam, xoş gördük. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sizə belə bir suala müraciət etmək istərdim ki, niyə görə indi hal-hazırda Azərbaycanda Qarabağ ait filmlər çəkilmir? Kino industriyada baş bu işləri təşkilatçısı. Deyim, Sevinç. Amma hər azından Azərbaycan aktyorların içində məncə çox gözəl aktyorlardan biri də elə Ramiz müəllimdir. Çox sağ ol. Çox sağ ol. Sağ ol, Sevinç. Və deyim ki, açıqın deyim ki, belədir. Məsələ belədir. Çəkilib. Çəkilib Qarabağ mövzusuna aid. Məsələn, tutaq ki, Fəryad heç. Fəryad bizim ilk qaranquşlardan biridir və yüksək peşəkar səviyyədə, yüksək ürəklə, yanğı ilə, yanğısı olan film dediyin çox adamın yadında qalıb və elə başqa filmlərdə olub. Tutaq ki, Ağatlı oğlan var, çəkilib. Sonra bu yaxında bir cavan oğlan müğənnin müsabiqəsindən birinci yeri tutur, amma getmir oxumağın daracı, hərbi məktəbə gedir, girir. Belə bir film var, Elxan Qasımov. Bu filmlər biraz kifayət qədər, yəni Fəryad qədər ən azı tamaşaçılara yaxın olmadığına görə, yəni kifayət qədər emosional təsir eləmədiyinə görə çox yadda qalmır. Əgər Sevinç və dinləyicinin sualı belə doğursa ki, niyə çəkilmir? Əgər buna varkən, niyə çəkilmir? O deməkdir ki, o qaralıq biraz... Və teatrda da, bu yaxında da təəssüf ki, bir yazı çıxmışdı bizim tanınmış sənət adamlarından. Deyir ki,
Qarabağ mövzusunda ümumiyyətlə teatrlarda heç bir şey yoxdur, heç bir şey oynanılmır. Amma konkret bizim teatrda, məsələn, Azdramada Qarabağın keçmiş tarixi ilə bağlı bizim böyük yazıcımız İlyas Əfəndiyevin Xurşud Banu'nun Ətavən və Hökümdar Qızı keçmiş tarixi ilə bağlıdır və iki tamaşa əvvəllər olub, sonra zəif olduğuna görə dayandırılıb və hal-hazırda iki tamaşa, yəni hələ sevirəm deməmişdilər, bəli, böyük çıxmasın mən. Mənim pyesimdir. Bir 6 ildə çox uğurla gedir. Bəli, televiziyalarda 3-4 dəfə gedib. Özünüzün yazdığınız sizin pyes. Bəli, və bir də Hüseyin Balan Mirələmovun bir Xəcalət deyilən əsəri var. O da orada müasir hadisələrdən sonra Bakıda qaçqınların həyatından da çox böyük maraqla baxılır. Yəni mən təəssüf edirəm ki, bəzən yəni tamaşa mən hərdən o tamaşaçıları bəziləri görəndə ki, deyir ki, hə, mən az dramaya getmirəm, mən rus dramasına gedirəm, mən eksperimental teatrlarda gedirəm. Mən qəribə gəlir ki, teatra getməməklə də fəxr eləmək olarmış. Amma yox, gedir olsa da, hə, gedir. Sadəcə mən onunla da razıyam ki, teatrlar tamaşaçıların çoxlarını geri qaytarıblar. Öz zəif tamaşaları ilə, pis tamaşa. Mən hər dəfə demişəm, bəzən biz aktyorlar elə tamaşa oynayır, elə zəif pisləri oynamaq məcburiyyətində qalırıq ki, sonda baş əyəndə mən şəxsən içimdən belə bir ki, bağışlayın ki, belə bir zibili sizin üçün oynadıq. Belə tamaşalar çoxdur. Ona görə o çox pis tamaşalar tamaşaçıya imkan vermir ki, gəlib bütün tamaşalara ürəyinə baxsınlar. Sevinç Kəlimin Bax, Ramiz müəllimin adın şəhdiyi, yəni müasir dövrlə əlaqədar olan tamaşalara gedib baxa bilərsiniz. Sevinç, xanalardan birini seçin. Artıq 3-cü xana seçildi. Sevinç xanıma da minnətdarım deyir ki, məhz bu mövzu onu ağrıdır. Sevinç. Mənim hər dəfə 5 rəqəmi düşərlidir, şimdi mənə elə gər bu dəfə də düşərli düşəcək, ona görə 5 rəqəmi seçirəm. Açdım 5-i, 5-də belə bir tapşırıqdır. Məşhur Axırıncı Aşırım kino filmindən Qəmlonun müəyyən qədər paroziya edə bilsin. Təşəkkürəm, siz də dadlılardan çay qazandınız. Sağ olsun və Məlik Dadaşov bizim böyük... Biz bugün andıq Məlik Dadaşovu. Böyük aktyorumuzdur, sevimli aktyorumuzdur və onun ən parlaq rollarından biri. Orada orada hə, yəni Abbasqulu bəyin nazı ilə çox oynayırsan, ha, Kərbəlayı. Məşhur Kərbəlayı. Hə, dur, bu qorqodxın nazı ilə çox oynayırsan, bunları bağlamaq lazımdır. Sabah hərəsinin bax, yox, bir dəcə yeri. Atların yaxşı dırnaqlarına yaxşı güllüyə gəlirlər. Kəvvərəsən güllərin ağzına, qalxalar şahə çırpalar bunları yerə. Super. Mənə elə gəlir ki, Ramiz müəllim, hal-hazırda biz Məlik Dadaşovda qısaca anaq və hər mövzudan bir balaca bir neçə saniyənin onun çıxışına qulaq asaq. Apar bu kiçiyi turla ambara. Bunların azı ilə çox oynayırsan, ha, Kərbəlayı. Bunların beynini elə doldurublar ki, güllələməsən əmələ gəlməz. Onsuz da biz hökumətə düşmərik. Bax, bu Qurana anışıram, Kərbəlayı. Bizi tutsalar, tikəmizi qulağımız boyda eləyəcəklər. Yaşımız niyə durmuşuq? Sabah mən kətdən çıxan kimi ikisini də. Super, bu alqışlar. Bir şey də gedeyim, mən burada daha bir səs Adil İskəndərovun ifası Yusuf Vəliyev. Adil İskəndərovun ifasını bir 10 qatda gücləndirən Yusuf Vəliyevin səsi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Və mənim orada bir söz xüsusi xoşuma gəldi. O vaxtı biz bilməmişik. Sovet vaxtında bu sözlərə, yəni komsomolcu kimi baxmışıq bəlkə. Biz tuta bilməmişik, amma orada bir söz xüsusi xoşuma gəldi ki, İman, arxayın ol, sabah sənin bayrağını oradan çıxarıb öz bayrağımı açacağım. Sən demək Kərbəlayım Sabahın bayrağı deyir, biz başa düşməmişik. Yəni milli hökumətin bayrağı deyir. Yəni ki, xəbəriniz olmamış olmaz, Ramiz müəllim. Yəni filmin sonunda Kərbəlayı öldürür məhz Abbasqulu bəyi. Yəni onu siz sadəcə Sovet dövründə deyiblər ki, siz artıq Kərbəlayını eləyirsiniz, böyük bir şəxsiyyət. Yəni ona görə qəmli yox, adi bir insanın öldürməyi o effekti azaldır. Amma nə gözəl olardı ki, məsələn Kərbəlayı gəlir öldürür və final super olardı. Tofiq, bu qəribə bir şeydir. Mən sizə deyim, mən o parçanı, o filmi görmüşəm. Mən o variantı görmüşəm. Eləmi? Bəli, mən o variantı görmüşəm. Kərbəlayı. Bəli, Kərbəlayı qayanın üstündə. O bilmirəm o variant niyə indi göstərilmir. Qayanın üstündə oturub Kərbəlayı. Var ikən görə. Qəmli də belə həmin qaya ilə çıxa-çıxa gəlir. Kərbəlayı da belə oturub. Adı Abbasqulu bəy də öldürmüsən. Hə, onu da əli ilə vurur onu. Mən o parçanı görmüşəm. Sonra o bilirsiniz, orada o vaxtı Moskvada çıxardıblar. Orada Adil müəllim danışırdı. Çox yerləri var ki, çıxardıblar. Orada oğlunun meydini alanda, Yadullanın meydini alanda bunun ağlaması var idi. Orada çıxardıblar ki, bəs bu cəmaatda Kərbəlaya qarşı çox simpati oyadacaq. Mərhəmət oyadır. Ona, yəni, bu ata da ola bilməz. Yəni, oğlunu ağlaya bilməz. Hətta bu dərəcədə. Amma orada yadacaqsa, onu vurublar, kəsib çıxardıblar, amma söz qalıb. Fikir verin, axırıncı səhnədə. Hansı söz? Kərbə
Kərbəlayı qəmli onu gəbərtdi. Bəli, bəli, bəli. Və söz elə söz yaddan çıxıb qalıb. Sözü dəyişə bilməyiblər amma. Aydındır. Yəni orada bilinir ki, bu kadrdır Kərbəlayı. Amma mən şəxsən özüm baxmışam ona. O variant var. Onu hardasa tapmaq lazımdır. Bu ola bilər bəlkə film fondda olsun, Azərbaycan filminin arxivlərində hardasa var. Yəni mən onu görməsəm təəccüb eləmərəm ki, niyə onu vermirlər? Çox belə maraqlıdır. Bu lazımlıdır. Mən onu görmüşəm. Sizə sual var. Salam, mən sizinlə razı deyiləm ki, yaxşı bir aktyor olmasına Moskvada alınan təhsil səbəb deyil. Nəsibə xanım Zeynalova sadəcə aktyordan söhbət gedir. Çox gözəl aktrisa idi. Yox, biz də təkcə aktyordan danışmadıq təbii ki, rejissordan söhbət. Yox, biz əsasən rejissorlardan. Yəni rejissorun kino çəkməsi üçün Moskva təhsili vacibdir, bəli. Ona qalsa mən sizinlə razıyam, hörmətli 6943 saylı abunə. Yəni bax, Nəsibə xanım özü bir institutdur, onu da öyrənmək lazım idi. Salam, Bəşir Səfəroğlu. Bəli, bəli. Bu böyük aktyorlar, Ələsgər Ələpər, Asalıq Kərəbəli, bunlar özü bir institutdurlar. Bunların yanında olmaq, özü bir institut qurmaq kimi bir şeydir. Yox, aktyor yox. Aktyor istənilən məktəbi qurar. Tək içində o həmin o istedad rüşeyimi olsun. Əlbəttə. Hörmətli nəyəcəyər, 493-2288-də zəvvara bilərsiniz. Xanədə müsabiqəmiz davam edir. Və mən sizə belə bir sual verəcəm. Bu yaxınlarda Nobel mükafatını Amerikanın prezidenti Barack Obama aldı. Yeah. Və Venezuela prezidenti Hugo Chavez Barack Obamanı növbəti dəfə Nobel müharibə mükafatı laureatı adlandırıb. Yəni, çox belə maraqlı bir tərzdə ona deyir. Və mitingdə də bu yaxınlarda Kopenhagen'də mitingdə çıxış edib ki, o buna layiq deyil. Sizcə, Barack Obama doğrudan Nobel mükafatına layiq bir şəxsdirmi? Mən elə gəlir ki, hə, niyə görə deyim? Nəyə onlar, görə? Ona görə ki, əvvəla mənə dərhal xoşuma gəldi ki, ilk başlanğıcdan Guantanamo həbsxanasını bağlatdırdığını, bağlatdırmaq cəhdinə görə. Birinci o, aha. Birinci o. İkinci ona görə ki, söz vermişdi ki, genosid tanıyacaq, tanımadı ona görə. Amma genosid Türkiyəni sözünü işlədəcək. Bu yaxınlar Türkiyəni hədə qorxu gəldi. Əgər qəbul eləməsəz, sərhədlər, yəni o hansı yerdən arasında, ona bizə soyqırımı qəbul edə bilərik. O bütün prezidentlərin əlində yaxşı bir silahdır, bayraqdır. O və müsəlman dünyasında, indi bilmirəm nə dərəcədə bu siyasətdir, nə dərəcədə müsəlman dünyasında tərəf o terrorist xalqlar cərgəsindən çıxartmağa, onlarla dil tapmağa, hətta yəni terroristlərlə dil tapmağa çalışdığına görə. Ramiz bəy, necə düşünürsünüz? Müsəlmandır o sizcə. Sizcə müsəlmandır. Valla, adının tərkibində Hüseyin çox varsa, deyilir, Hüseyin varsa adının tərkibində istər istəməz müsəlmandır. İstər istəməz müsəlmandır. Və o ki qaldı Hugo Chavez, valla mən onunla Jirinovski arasında çox asfər görürəm. Hugo Chavez, Jirinovski kimi belə odla ağlı çıxışları ilə elə ancaq. Ekstremal çıxışlar elə. Və yadımdadır ki, hətta Jirinovski vaxt elə belə deyirdi ki, mən xaricdə Rusiyanı iki adından tanıyırlar. Boris Yeltsin və Jirinovski. İki özü Azərbaycan, Azərbaycanlar qarşı xüsusi belə nifrəti var o insanların. Türkiyə qarşı, türklərə qarşı. Türkolog da məsələ bundan ibarətdir. Maraqlı budur ki, o türklərə qarşı, Azərbaycanlara qarşı belə münasibə. Amma seçkilərdə mən onun türkçə danışdığını görmüşəm. Hörmətli qardaşlar, mən belə bir danışdı. Mən sizləri çox sevirəm. belə danışdı. Şərqşünasdır, hə. Şərqşünasdır. Və bir neçə ismarızlar var, salam. 902 gələn SMS-lər yazırlar ki, axşamınız xeyir, mən hələ mənə hələ sevirəm deməmişlər tamaşasına baxmışam, amma Ramiz müəllimin əsəri olduğunu bilmirdim. Çox gözəl tamaşadı, təbrik edirəm. Toksik imzası ilə bir nəyəcimiz yazıb. O aktyor pis aktyordur ki, rejissor olmaq istəmir. Siz bu yükün altına girə bilərsiniz. Çox maraqlıdır ki, o əsgər deyək ki, general olmaq istəmir belə bir. Razısınız mı? Hər bir yaradıcı aktyorun içində rejissor oturur. Yaradıcı aktyorun təbii. Və bu aktyor da o vaxt rejissorluq fikrinə düşür ki, qarşısında rejissorlar zəif olurlar. Məsələn, mən Mehdi Məmmədovun teatrında, Adil İskəndərovun teatrında, Tofiq Kazımovun teatrında rejissor olmaq istəməzdim. Çünki bilirəm ki, onlar məndən çox güclüdürlər. Amma indilər çox aktyorun ağlına gəlir, çünki onlar yoxdurlar. Və indi yaxşı aktyor, yaxşı aktyor öz obrazının rejissoru ola bilir. İndi. Yəni, öz yaxşı aktyor öz obrazının rejissoru ola bilməlidir. Yəni, rejissorun verdiyi quruluş var, zad var, konsepsiya var. O çərçivənin içində öz obrazını maraqlı eləməyi bacarırsa... Mən belə anladım ki, yəni, özünü kənardan izləməyi bacarmalıdır. Bəli. Görüm, necəyəm? Düzgün ifadə vasitələri tapmalıdır. Öz hisslərini, həyəcanlarını bir uza vermək üçün. Yəni, və öz obrazının maraqlı. Yəni, məsələn, 5 addım yol getməlidir. Bu 5 addım yolda o maraqlı aktyor ki, 5 addım sərbəst, müəllifdə sərbəst gedir. Bəli. Amma o, ona maniyələr tapır. Ora çatınacaq 5 dəfə ilişir. Nəyəsə ilişir, nəyəsə. Yəni, ilişir, yəni yaradıcılıq mənasında. Və yaxud hər addımında nəsə bir başqa cür, bir addımını dartır və ya uzadır. 5 addımı maraqlı eləyə bilir. Maraqlı eləyə bilir, bir sözə. Amma rejissor, mən asqın deyim ki, mən belə
mənim o yazım piyesim, o piyesimde okuyanlar çok diyor ki sen artık burada bunu rejissor kimi kurmuşsan, rejissora çok az iş kalıp ama bizim güzel rejissorumuz Behram Osmanov istedatlı rejissorumuzdu, o çok büyük uğurlu tamaşa koyup. Təbrik edirəm Ramiz müəllim. Oğlunuzdur, təbrik edirəm. Toğ bəy hədiyyəyə görə təşəkkür edirəm Ramiz bəy. Çox istəyirəm Rəşad daimi dinləyicimiz. Zəvrub yazıb bunu. Salam, həyat bir teatrdır dedilər. Və ən gözəl rolumu sizə verdilər. Səhv sonra unut dedilər. Doğrudan sevdiniz və onu da bilmədinizmi? Belə rolunuz olub bu nazirə. Bədii ifadələrlə, bədii sözlərlə buyurun. Ən böyük rolünü aktor Ömrün Axrancan oynaya bilmir. Ən çox sevdiyi rolü. Hamlet oynaya bilirsiniz mi? Hamlet oynaya... Mən məllimə bir dəfə... Məllim dedi, adres kendine dedi ki... Qatın, mən Hamlet'i bu dəqiqə ovcumun içində oynayaram. Amma mənim kompleksiyam ona imkan vermir. Və Hamlet'in... Amma Hamlet'in belə yəni... Hı-hı. Uzun illər... müzakirələr obyekti elə məhz olub ki bunun yaşı neçədir bu evi mən də fikirləşəm ki məsələn İskəndər ölüləri Mirzə Cəlil bəli. Neçə yaşında yazıbsa İskəndərin ağıl düşüncə tərzi o yaşdadır amma ola bilər yaşın cavan yazsın amma düşüncə tərzi Mirzə Cəlilin o ildəki düşüncə tərzidir və Şekspirin də o illərdə neçə yaşı olubsa Hamletində yəni 1501-ci ildə Hamlet yazıb. Demək istəyirsiniz ki siz Kral Lir oynaya bilərsiniz. Kral Lir Kral Lir Richard. Yaş kasıb ona mı? Hamlet yəni hara fırlatsaq Ofeliyanın məhəbbət səhnəsi var da. Bəli. Biraz məhəbbət yaşı keçmiş adamı belə gülməli görünməyim səhnədə. O mənada deyirəm əlbəttə. Amma Richard'ı həvəslə oynayaram. Kral Lir əlbəttə yaxınlaşıram ona. Və Tit Andranik məsələn belə rollər var şeydir. Təbii Romeo oynamaram. Yəni aktyor özünü kənardan görməsi də bir ustalıqdır. Öz vaxtında cavan rollarından yaşlı rollara keçməyi bacarmaq o da bir istedaddır, o da bir bacarıqdır. Kral Lir demişkən Mehdi Hüseynzadə obrazını kim yaratmışdı bizə? Nodar Şaşıqoğlu və bu yaxınlarda deyəndə bir neçə ay bundan əvvəl Nodar Şaşıqoğlu Guinness-in rekordlar kitabına ən yaşlı aktyor kral. Olaraq Kral Lir oynayan bir şəxs bəli, kimi daxil ola bilər. Sadəcə maliyyə məsələləri var ki, o məsələ həll olmadığı üçün daxil ola bilmədi. Bu da bizim bəxtimizdir. Qaydaçıq söhbətlərimizə Nurlanın zəngindən sonra. Nurlan salam aleyküm. Salam axşam. Hər vaxtınız xeyir olsun. Buyurun. Ramiz müəllim də salamlayıram. Çox sağ olun. Fürsət axtardım ünsiyyətdə olmaq üçün. Çox sağ olun. Ən azından Həzə Aslanova görə təşəkkürümü bildirirəm. Çox sağ olun. Ramiz müəllim, mənim sualım budur. Sizə ki, belə bir çox aktyorlar var ki, eyni ildə siz olmağına, yəni çox rollara çəkiliblər, çox filmlərə çəkiliblər. Yalnız bir rolla, bir filmlə onlar yaddaşlarda həkk olub da. Yəni bu belə sizi kədərləndirmir ki, yəni bir rolla, bir filmlə, bir dediyim belə sənət əsəri ilə yaddaşlarda qalmaq. Düz deyirsiniz əzizlərim, düz deyirsiniz əməlim. Deməli, ümumiyyətlə bizdə bir çox aktyorlar var ki, taleyində belə yazılıb. Tutaq ki, məsələn, Həsən Məmmədov, məsələn, tutaq ki, bəlkə də Bəxtiyardan yaxşı rolları olub, 7 oğuldakı, məsələn. Amma o gözlər, o bir dəqiqə dediniz, gözünün qabağında o obrazdan baxışlar. Heç də onun Abbasoğlu bəyi, məsələn, mən ondan az, ya gün keçidəki rolü ondan mənə az xoş gəlmir. Amma bu yazılıb ki, birinci Bəxtiyar gəlir. Və Rasim Balayev Babək oynayıb, Qatır Məmmədov, Nəsim oynayıb, Hüseyin Cavid oynayıb bu yaxında. Amma nə qədər böyük rollər oynasa da bundan sonra, yəni Nəsimi kimi yaddaşlara qalıb. Və bu əslində aktyor üçün bəlkə xoşbəxtlikdir. Niyə görə? Yəni birbaşa ünvanı var. Məsələn, bir aktyor deyirsən, yada salınca ki, kimdir, hansı rollar oynayıb, nələr oynayıb, uzun çəkir. Amma konkret Ramiz Nəvruz. Ha, Həzə Aslan oynayan artist. Tez gəl. Rasim Balayev tanıyırlar, Həsən Məmmədov. Yəni, olur elə. Bəlkə də bilmirəm. Yəni, ola bilər mənim tutar ki, Həzə Aslanovdan da uğurlu işim olacaq nə vaxtsa kinoda. Allah qoysun. Ya, Rasim Balayevin daha uğurlu işi olacaq. Məlik Dadaşov qəmrəli oynadı, sonradan Fəryad Dəyirmənin obrazını yaşlı vaxtında oynadı və uğur qazandı. Amma bu bir vizit kartı olaraq qalır. Yəni, mənim vizit kartım olaraq qalır. Amma onu düz deyirsiniz. Əlbəttə, aktyor istəyir ki, bütün rollərini. Məsələn, Mel Gibson çox gözəl rollər oynayıb. Hər tipdə o rollar var, məsələn. Patriotdakı rol də böyük roldür. Qadınlar nə istəyir də gözəldir. O cəsur ürəkdir. Amma cəsur ürəklə qalıb. Nurlan. Bir dənə də Tofiq mənə sual verməyəcək. Qız verin. O çox namarı. Sual da öyrək, maraqlı. O Həzə Aslanovda o Ramiz müəllim o Alman əsrinə orada onu üstü və ələdir. Yoxsa onu üstü və ələ. O çox maraqlı. Həmişə filmdən sonra mübahisə düşür. Yəni biz bilmək istəyirik. O mənə maraqlı bu yeri. O bilirsiniz. Bilirsiniz onu biraz mən deyim aşağı. Orada məsələn o Azərbaycanlılar da yoxdur. O bir deyir özünə keçin 5-də artıq. Belə demirlər. Orada yəni elə bir söz olmalı idi tərcümədə. Yəni deyir ki, "Что он сказал?" deyir, "Вырвался".
Bu da cavan oğlana çıkıyor. Kalk vuruyor. Oğlunun aklına gelmiyor ki. İntelligent neymiş sövüşse yerde. Dedi ki, Tori sen mi abratna? Şu pet raz, dva raz boşu. Biraz ama onu neyse Azerbaycanca'ya tercüme eder. Öz üstü ve öz üstü ve. Bunu niye böyle diyorsun? Öz üstü var. Beşi de altı üstü böyle. Yani özüne geçsin beş de artık. Yani bize daha bu terbiye böyle. Ama orada öz üstü ve. Öz üstü ve ale. Ale, ade. Ade mevcut. Aydın oldun Nurlan. Bak böyle. Nurlan, kanalımızdan birini seçin. Bir nömrem. Bir nömrede birebir tapşırdı. Letfe demeli bize. Hemşire biri değil. Daha çok bir dramatik o bulaslarda gördüğümüz. Ramiz oluruz. Bir kez direkt kameyiz canlında nice. Letfe demeli de her okuyor bacaklara. Onu da diyeyim size. Nurlan hediye kazandı. Zaltılardan çay şimdi. Teşekkür ederim. Minnettar. Buyurun bir keşe bir letfe. Gel bunu. Senet alın. Benim vaktim yani bu 92. 93. yıllarda. Bilirsin oğlum mesela insansız. Ben olabilmez ki siz bilmezsiniz. Yok bilirim. Ve bilirim hoşlayıram da letfeleri. El adam var ya ben anekdot hoşlanmıram danışmam. Yok ben hoşlayıram da kulağı asmağı da yakşı letfe danışanı da. Ve deyirler ben de yakşı danışanı. Benim 92. 93. yıllarda xüsusen o iktisadi vəziyyətinin çətin olduğu vaxtda sevdiğim bir letfeydi. Bunu danışırdım. Demeli iki aktör Nobel mükafatı. Yani alır. Yani maddi tərəfi ondan o boyda olan bir mükafatda Nobel mükafatı tutaq ki deyə iki aktyor olur. Obama qulağından uzaq. Hə, bir ol yox, öz müşkilər də orada. Bir olur Amerikan aktyoru, bir olur Azərbaycan aktyoru. Sonra mətbuat konferansında jurnalistlər çıxırlar, Amerikan aktyoruna başlayırlar. Bu puldan necə istifadə edəcəksiniz? Deyir, əvvəlcə öz vertolyotumu dəyişəcəm, sonra təzə bağ alacağam, oğlum üçün maşın alacağam. Sonra ümumi dünya səyahətinə çıxacağam. Sual gəlir ki, bəs Diyanır, bəs jurnalist qayıdır ki, bəs qalanı, burada fikir əsas qalanındadır, bəs qalanı, yerə qalanı da qoyacağım İsveçra banklarına, nə bilim, yavaş-yavaş faizi ilə belə fırlanacağım, istifadə edəcəm, deyir, sağ olun, sağ olun, çıxır gedir. Həmin mükafatdan Azərbaycanlı aktör də alıb, Azərbaycanlı aktörə sual verirlər ki, siz bu pulda necə istifadə edəcəksiniz, deyir, əvvəl bütün borclarımı qaytaracağım. Bir. Diyanır. Diyanır jurnalist deyir, bəs qalanı. Qalanı da gözləsində olanda olarkını da verirəm. Çok sağ ol. Gülmek bizi tuttu. Teşekkür ederim minnettar abi. Çok maraqlı, maraqlı hani letfelerden biriydi. Xoşbəxt insansız ki letfe yadda saxlayabilirsiniz. Ben saxlayabilmirəm. Həmişə belə pağılamışdır bu belə insanlara. Belə qarşıdan belediye seçkiləri gəlir. İştirak eləmək istəmirsiniz. Belə siyasətdə qulanda belə görəyə bir. Mənim o belə yenə böyük özümdən istifadə gətirib. O piyesdə belə bir söz var ki, bizim çox bəlalarımız ondandır ki, çoxumuz bacarmadığımız işlə məşğuluq. Yəni bilmədiyimiz sahələrə girişirik məşğuluq. Hər kəs öz bacardığı işlə məşğul olsa, bu millətin qarşısında heç kim deyənə bilməz. Ona görə mən elə hesab edirəm ki, hələlik belə tamaşası, məhəbbət tamaşası istəyi varsa, diqqəti varsa, elə bilirəm ki, boşuna yaşamamışam və bacardığım işlə məşğulam. Ramiz müəllim, bir qədər səmimi cavab verin. Dekabrın 31-i sizdə nə ilə əsas olunur? Dünya Azərbaycanlarının həmrəyliyi günü, yoxsa daha çox yeni illə? Bəlkə mənim, yəni, bu dünya Azərbaycanlıların həmrəliyi ili, məsələn, hörmətli prezidentimizin əmri ilə 92-ci, 93-cü illərdən qeyd olunmağa başladı deyin. Biz amma tərbiyə almışıq. Ora kimi mənim artıq 45 yaşım var idi və 45 il təbii bunu yeni il, yolka şənlikləri, uşaqlıqdan, məktəbdən, nə bilim, bunlarla yaşamışıq deyin. Amma indi qeyd eləyəndə birinci, yəni indi mesaj da yazanda, tam səmimi deyirəm, mesaj da yazanda yeni il qabağı dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə. Kesin yazırsınız, unutmursunuz. Çox sağ olun, ən azından bir vətəndaş olaraq fəxr elədim sizinlə. Və belə bir məqam, ümumiyyətlə, mən təxminən elə 90-cı ilə, mən onda hələ çox kiçik idim. Sizin bir müsahibənin televiziyada, müsahibələrinizin birində belə bir sözünüz var idi ki, nədən acınız gəlir? Nəsə belə bir sual verdilər sizə. Siz də dediniz ki, ən zəhləm getdiyim şey filmlərdə, və yaxud da televiziyada film göstərilərkən onun kəsib reklamın verilməsi idi. Və ona görə də, bax, bu sadəcədə mən reklam səsləndirmədim ki, sizin əsəblərinizə toxunmayaq. Mən sizə minnətdaram. Gələn saatımızda isə mövzumuz olacaq. Hansı hərəkətinizə görə heç peşman deyilsiniz? Bu suala sizin cavabınız necə olardı? Yəqin, nə bilim, valla. Hansı hərəkətimə görə? Peşman deyilsiniz. Bəlkə də bu peşman hesab oluna biləcək bir hərəkət, amma heç də peşmanlıq hissi duymursunuz. Ağınıza gəlmir, eləmi? Yəni, bir mənalı... Ümumiyyətlə, həyatda nəyəsə görə peşmansız? Yoxsa deyirsiniz ki, bu mənim həyatımda, səhv hamının həyatında olur. Olur və ondan nəticə çıxarıb bir əli gedirsiniz.
Yani konkret diyeyim, yani bu seneyi seçtiğime göre pişman değilim. Ve bugünkü hayat tarzıma göre, yani evlatlarıma göre, aileme göre pişman değilim. Yani, yani esas yanı bunlar ama... Bura geldiğin için pişman değilsin. Hırda pi, yok bura estağfurullah. Yani en azından en azından samimi ürek söhbet edebildik. Benim hayatta şahsen bir büyük pişmançılığım olup ki, ben güzel sanatkarımız Baras Şekinski'ye hastahanada, hasta yatanda gidip, ben bilirdim ben özü çok istiyor, gözleyir. İmkan eləyib heç, yani dəqiq ünvanı da tapa bilmirdim ki, harada yaşayır ki, gedim baş çəkim. Yəni bu məs həmişə mənə əziyyət verir ki, Aif, mən ona vaxtında gedim baş çəkim. Allah rəhmət eləsin, Əliyə Qarqayevlə görüşkən o filmində deyib, bəyənmirdin özünü götürərdin. Məşhur aş epizodunda. Yer gəlmişkən, bayaq siz dediniz o, Nail qardaşımızın sualı idi ki, bəs bir obrazla, onun mənə bir daha söhbətində dedi ki, mənə çox ağırlı gəlir ki, mən Juliet də oynamışam, Olivia oynamışam, amma tamaşaçılar məni ancaq sənəm kimi tanıyır. Mənə ən ağır gələn budur. Məşədi Batdakı sənəm rolün deyirdi. Tamaşaçılar mənə bununla tanıyır. Bir mənə çox bayaq Nail müəllimin dediyi sualın bir cavabıdır. Nurlan, hə, Nurlan qardaş. Belə deyək də, xalqın ruhuna daha çox yaxın olan bir şeydir. Hətta mən yadıma düşdü, bax, ümumiyyətlə kino ilə bağlı verilişlərə mən baxıram bizim milli kinolarımızdan və Ədil İskəndərovun bir kəlməsi yadıma düşdü ki, o, bilmirəm, bəlkə sizə də deyib, öz tələbələrinə həmişə demiş ki, iki cür film çəkməlisən. Ya bir film çəkməlisən, xalqın ruhuna yaxın olsun. Ya da ki, hansı ki xarici üçün, sırf yəni beynəlxalq arenaya çağır. Bax, o film təbii ki, xalqın ruhuna yaxın olmasın olmasın. Sizin, mən indi mənim ağlıma gəldi ki, mən də hardandır bu film, mən bu fikir. Mən həmişə deyirəm ki, ya biz Azərbaycan kinosu çəkirik, ya da Moskvanın, Avropanın xoşuna gəlmək üçün kino. Mən indi siz dediniz, mənim yadıma düşdü ki, bəli, bu deməli Adil müəllimə qalıb, mənim təhtər şurada qalıb, amma müəllifini tapa bilmirdim. Yanınızda saldım sizi, çox sağ olun. Minnətdaram, hörmətli dinləyicilər. Gələn saata qədər sizinlə sağollaşıram, mövzumuz aktual olacaq, sağ olun.